Deməli, biz keçən dərəcədə liderliyi haqqında ümumi danışdıq. Liderliyin 8 xüsusiyyəti haqqında məlumat verdik və sizə konkret suallar verilmişdi. Ən yaxşı saat hansı daha yaxşıdır? İstənilən vaxt siz saatı soruşdursanız, dəqiq saatı deyən bir şəxs, yoxsa daima o saatı düzəldən bir şəxs. Və burada müxtəlif suallar, cavablar verilmişdi. Mən bildirmişdim ki, ən düzgün cavab hansısa onu mən sizə bildirəcəm və düzgün cavabı qeyd edən şəxslərə biz fəxri fərmanları təqdim edəcəyik. Fəxri fərmanlarımız buradadır. Yəni özümdən gətirmişəm, fəxri fərmanlar məndədir. Düzgün cavab saatsaz idi. Saatsazı kim yazmışdırsa, saatsaz düzgündür. Nəyə görə saatsaz düzgündür? Saatsazın düzgün olma cəhətlərindən ondan ibarətdir ki, saatsazla bağlı. Gəlin belə qəbul edək. Əslində hər kişi düzgündür. Yəni istənilən vaxt dəqiq saatın mənəşib müəllimdən təki saat soruşduqda, əgər mən məhdiqi saat tutaq ki, 12-yə qalıb 25 dəqiqə. Amma burada dünənlərin maraqlı fikirlər, axırı səhəlimizdə bizə maraqlı fikirlər, yəni irəli sürən insanlar var idi. Hətta mən oxuyanda belə çox maraqlı gəldi mənə. Orada bildirilmişdi ki, yəni saatı istənilən vaxt sən ondan dəqiq soruşa bilərsən. Bu gözəl bir şeydir. Amma ən yaxşı odur ki, o saatı düzəldən şəxs sənin daha dəqiq insandır. Çünki saat o düzəldir, mexanizm o hazırlayır. Mən bildirilmişdim ki, bura saat, saatı dəqiq vaxt gəlir insan, bunlar məfhum tırnaq arasında məcazi mənzə işlərin sözlərdir. Bunlar hər kişi liderliklə bağlıdır. İndi gəlin bunu bir anda liderin üzərinə daxil edək prosesləri və görək ki, proses necə gedir. Misal üçün, Rəşid mənim lideri. Rəşid mənim, yəni məhsənin rəhbəridir, mən də Rəşid mənim işçisiyəm. Rəşid mənim önündə vasıda gəlməsə bir parayla bağlı mənə bir sualı meydan çıxanda, şimdi mənə bildirəm, o mənə deyir ki, sən lideri mən onu həll etdən alalım, gəl otur rahat işinlə məşğul ol. Yəni bizim bu məhsədə heç bir problemi yoxdur. Yəni bizim bütün problemlərimizi, bütün suallarımızı Rəşid mənim həll edir. Yəni Rəşid müəllim bütün hamının əvəzindən işləyir. Aha. İndi yəni bir anlıq hesab elək ki, Rəşid müəllim 3 günlük harasa eczanəyə getdi və hansı bir məktub gəldi. Rəşid müəllimə də əlaqə sağlamaq qeyri-mümkündür. Və nə edəcəyik? Biz 3 gün ərzində çaşbaş qalacaq, özümüzü itirəcəyik, bilmədə nə edəcəyik. Ondan fikirləşdi, bunu fikirləşdi və işlə qalacaq beləcənə. Bax, bu dəqiq vaxtiyyən insandır. İndi bir də bax, saatsal. İndi bir anda hesab edək ki, Rəşad müəllim həmin o saatı düzəldən, həmin o bizim dilimiz saatsazdır. Rəşad müəllim elə bir mexanizm qurub ki, Rəşad müəllim işdə olub-olmasının nasıl olmayaraq, onun müavinləri, onun köməkçiləri, istənilən şəxsi Rəşad müəllim özündən sonra lider kimi yetişdirib. O hazırdır. Yəni, sağ olar, istənilən bir sual, istənilən bir məsələsi, bir formu meydana çıxdığı zaman, Rəşad müəllim o elə hazırıb ki, artıq ona bir cavab verəcək. Yəni, Rəşad müəllim oldu, olmadı, artıq iş gedəcək. Ona görə mən sizə misal, mən sizə dünən axırıncı təlimimizdə, yəni keçən həftə mən sizə təlimlərində deyəndə ki, bizdə, məsələn, mən sizə şirkətin Boeing şirkətini adını çəkdim, Ford'un çəkdim şirkətin adını, tutaq ki, Sony şirkətini götürək. Bu şirkətdən rəhbəri hal-hazırda dünyada yoxdurlar. Amma şirkət bu yuxar gücünə işləyir. İndi bu Microsoft bu günləri hələ ki o rəhbəri yerindədir. Biz deyənmər hesab ala bilir, geysiniz də şəxsiyyət, ona mən onu deyənmərəm. Apple-ın qurucusu deyir ki, bu bir halakı həyatdadır. Mənim üçün maraqlı olacaq ki, ta ki bir 10 ildən sonra, 20 ildən sonra, 30 ildən sonra, o insanın dünyası dəyişdikdən sonra mənə maraqlı olacaq ki, o şirkət qalacaq və qalmayacaq. Çünki tarixdə böyük kampaniya və böyük korporasiyalar olmalı ki, yəni ki, yaranırlar, baxın, Arabistana götürəkdir. Arabistana yazılar, filan bank iflası olandı, filan şirkət bağlandı, filan şirkət filan zil oldu, filan şirkət filan zil oldu. Səbəb o qalandı ki, bu şirkətlər düzgün iş mexanizmi qurmuyorlar. İş elə qurulmalıdır ki, iş saat-saz kimi olmalıdır, saatin mexanizmi olmalıdır. Saat geriyə qala bilmək. Yəni, yaxşı saatdan gedir söhbət, yəni o, baxır, mən dedim, kişilər dəfə aralıqda bir saat saxlanır, aralıqda Şəkidə. Bilirsiniz onu, Ayxan Udumanın saatı Şəkidədir, o saatın günlədə 3 dənə var. Biri Fransa kralında olur, Ludovikdə, biri Aleksandr Udumada, bir də o saat üzərində şəxsinin özündə. O saatdan günlədə 3 dənədir. Axırıca Fransa hökuməti Azərbaycana kifayət qədər pul təklif etməyə hazır idi ki, o saatı Azərbaycana alsın. Azərbaycan hökuməti bildirdi ki, biz saatı verməyə hazırıq, yalnız şərtimiz ona ibarətdir ki, Aleksandr Dumanın o zamanları saatın girov qoyub şəklinin apardığı kitab kimi var, o kitabı qaytarsın. O kitabı tapmaq deyil mümkün, yəni heç bilinmir ki, hansı kitab gedib, orada heç kitab mənim, heç bir mümkün o kitabdır. Yəni, baxın, o saat bugün işləyir. Yəni o saat düzəldən şəxsində düzəldir ki, bəs burada saat və saatsaz anlamı da həmin anlam başlayıdır burada dində. Və bir xeyli yoldaşlarımız, yəni təlim iştirakən yoldaşlarımız onun düzgün cavabını yazırlar. Təlimin sonlarında biz onların fəxri fərmanlarının hər birini təqdim edəcəyik. Artıq yəni özləri bilir ki, yəni saatsızı kim yazır, yəni kim saatsız yazırsa,
Yəni kimin etirazı varsa, yəni yazılar da bizdə yəni yazılar da gətirmişəm. Yəni kim yəni sağsız bilirsə biz onlara həmin təqdimatı həmin həqiqətə gətiririk. İndi belə. İndi gəlin belə bir mərhələyə keçək. Keçən dəfə sizə keçdik. Gəlin bir qədər keçən dəfə keçdiyimiz bilgilərinizi bir qədər təkrarlayaq və sonra yeni dərs, yəni yeni mövzumuza keçək. Biz keçən dəfə dedik ki, əsl lider kimə deyilir? Hələ bir lider tərifi də verdik. Bəzə haqqı var, zəhmət olmasa. Başla sizdən. Əsl lideri kimə deyiriz? Qaxsın Allah'ın düzmədən ki, sən dəfə biz tərifi deyil, cavabı deyil, sualı deyil, cavabı deyil, cavabı deyil, lider nə olacaq? Bakıştan təlimimizdən hansı gəlir nəticələr gəlir ki, əsl lider nədir? Lider kimə deyilir? Lider necə olmalıdır? Hə, buyurun. Ortadan olmalıdır. Hamısı yatıbilir. Nə sor fikir etsin? Siz? Yəni, başqa insanların da görə bilməcəyəni kişiyi acil halda onu həvəsləndirib, o işlə qazan para şəxslə lider. Biz ki, sən dedik ki, əsl lider necə olmalıdır? Yaxşı lider necə sözlər. Özündən sonra lider kimsə haqqında olmalıdır. Yəni, əsl lider, yəni, əsl lider bildiyi hər bir şeyi öz işçiləri, yəni, öz həmkarlarına paylaşmalı, paylaşmalıdır. Bu, aksiyomadır. Onu istifadə etməyə ehtiyac yoxdur. Nə bilirsən, hamısını öyrətmək lazımdır üstünə. Yəni onun nə olmasından asılı olmayaraq, hansı vəsil olmasından asılı olmayaraq o işi, yəni işi öyrətmək lazımdır. Yəni bu əsas lider əsas xüsusiyyətlərindən biridir. Əsas liderin bir maraqlı bir tərəfi var. Əsas liderdə ən əsas hansı bacarıqlar olmalıdır? Natiqlik. Təsir qüvvəsi olmalıdır. Təsir qüvvəsi. Yəni o 8 xüsusiyyətlər bir rol görür. Təsir qüvvəsi. Yəni bir insanda sən olmalıdır. Səhərdar olmalıdır, dürüst olmalıdır, idarəsi qabiliyyət yüksək olmalıdır. Belə, yeni mövzuda keçsəm olacaq ama sizə bir maraqlı bir şey bildirim mən sizə. Deməli, dünya tərcüməsində hər bir liderin bir uğur hekayəsi var. Nəyə kərdi bilir? Məsələn, götürəyim Harry Potter kitabında. O kitabı yazan şəxs, qadın, onun müəllimi olan qadın. Ən kasıb və ən biləsi də zeyşə bir insan olub həyatda. Ona sual verilir ki, sizin yəni bu kitabı bir uğur alındı. O bilir ki, mənim yəni, kitabım mənim nağıl kitabı alındı və mənim uşağımın nağıl kitabı almağa qorun yox idi. Mən özümdən nağıl uydurdum, mənə bu Harry Potter kitabı uydurmasıdır. Birinci hissəsindən götürdə. Mən öz uşağımı uydurdum və görüntü uşağımın xoşuna gəlir. O da proses eləsin artıq, bu nağılı uydurur. Onun oğlu çöldə digər uşaqla oynayandı həmkarları ilə. Bildir ki, bir-bir nağılı var, Harry Potter. Onun da atası, birində həm uşağın atası, yəni mətbəsi var. Gələb atasına da, atası gedib kitablar, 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 kitablar. Və gələb xanım, xanım dedir ki, mən özünə uydurum ki, və xanıma bu təqdim edir ki, bunun kitablarına gələn sağlar. Baxalım ki, birinci kitabı ya da birinci kitabı tutuzdurur, sonra ikinci, üçüncü və bir gün dünyada, yəni bu yerinə qalxanmadan bilir. Ya bu onun bir hekayəsidir, tutuzdurur, evet. Ən azından öz uşağınızdan da. İndi sizin qarşınızda vələklər var, sizə 10 dəqiqə vaxt verəcək, hər birinizdə. Yenə həmin qarın yuxarı aldı, ustad bir qarşısın. İlk öncə mən sizə bu haqda məlumat verim ki, nə olacaq? Uğur hekayəsi bir motivasiya, bir maraqdır. Yəni o, hökumətində ideal bir şey olsun, hökumətində gerçək bir şey olsun. Əziz olur ki, bu hekayəsinin üstün cəhəti olan ibarətdir ki, burada sən öz həmkarını, yəni qarşındakı insanı inandıra bilərsən. Misal da bizə deyirlər ki, hər bir liderin bir platforması var, seçkilərdə platforma olur. Mən hakimlərə gələndə sizi ağ günlə çıxaracağım, arxamızda gəlsəz, sürüb sizə milyonları yaşadacağım falan. O vaxtlarımıza gəlir, bu, yadırdır mən liderin, yəni 80-ci illəri, 90-cı illəri görmüş insana yaxşı öyrə gələr ki, o dövrdə bir nizamın müəllimi vardı, indi də vardı, o adam el mixtralar şeydir, bu qulaq bir qulaq bir tərə çıxan vaxtlar idi. O dedi ki, mən Azərbaycanda hər bir dünyaya gələn, mən prezident seçilərəmsə,
Hər bir evə ondan birini quraşdıracam. Ən azından sizin evlərinizdə təmiz su olacaq, daha problemi yaşamayasınız. Onun da qiyməti olaraq çox baha ilə çıxanmaqları və çox arada ona bir qiymət səs verdi. Deyir, dünyaya qədər hər bir uşaq üçün neçə min pul özünün içəri rəqəm tutmayacaq, bu qədər pul verəcəm və Dubai'dəki yəni olan yəni rəqəmdən daha çox olacaq bizim rəqəmimiz, firavan və insanlar arxasında gedirlər. Bu rəqəmi alır. Bu onun uyğunluğu hekayəsidir. Formatmış bir nağıl kimi çəkilmişdir. Amma zaman keçəndən sonra onu da fikirləşin ki, sizin yazacağınız uğur hekayəsi elə inanmaz. Çünki bu uğur hekayəni siz özünüz oxuyasınız və bunu daha mənim qiymətləndirməyəcək. Bunu sizin həmkarlarınız qiymətləndirməyəcək, 5 balla. Siz qarşınızdakı həmkarlarınızı inandırasınız ki, bu həqiqətən bu hekayə inandılar, inanmadılar. Onlar bunu xoşladılar, xoşlamadılar. Çünki əsr lider o ilmi dedi ki, əsr hər lider bir uğur hekayəsi olur. Əvvəl həmin o yazdığı uğur hekayəsində də qarşıdakı insanların qarşısına çıxış edəndə, o deyirsi deyir ki, insanları başqa halda elə bilməyəcək işlərə, həvəsləndirilərə arxasınıza aparan insana bir el deyilir. Və sonra necə həvəsləndirəcək? İnsan pesimistdir, bu insan nədən bilməlik deyil. Yox, alınmayacaq. Yox, alınmayacaq, nədən istəyəcək? Yox, mənim bəxtim belə gətirir, mən Allah-Tala mənim bəxtim beləcəni yazdım ki, yox, məndən adam çıxmaz məndən. Mən Allah-Tala beləcəsindədir, mənim heç bir işim alınmıyor. Gedir iki dənə, üç dənə işə alınmışsa, deyir ki, çürür yüzünü. O zaman səndə bir uğur hekayəsi olmalıdır ki, özündən bir fantastik kimi olursa ki, ona ki, misal tut, ta ki, sənin kimi filan kəs var idi, o filan kəsində filan dərdlər var idi, o filan kəs oturub düşündüyü, belə elədi, axıda bunun ağızını ən tanımış insana, post incim ağzı çəkən mənəm o sənə. O adam məndən xahiş olur ki, ağını çək. Heç kim istəmir ki, onu keçmişi bilsin ki, onun kimi beləsində bir qara gözə keçmiş o. Ama o insan ucu artık var ki yarışı, aha. Bittiğine çevir, eyle benim talibim uyumdur. Şimdi ben de o insanlara biri olamıyorum. Artık ki heveslendi. Sual sen, sağ olun, sual olun ki, ben ne etmeliyim? Bak bu sen bunun icabı yetiştiriyordun. Artık ne etmeliyim ki sen sual olun, bağlı bir. Demek sen ucu onu heves yarattın. Bak şimdi, siz öz sahibine yazdın, sünümü yazdın, her gün yoktur burada. Hökmədiyə burada 10 səhiyyə, kimsə əliyyət bir yerdə olursa artıq yaza bilər yəni. Getaz elə bilmirəm. Amma mən sizə bu uğraya gedirəm, uğraya gedirəm, bir motivasiyadır, bir fırtınadır, bir maraqdır, insana bir maraq yaratırsan, canlandırırsan. Misal üçün, sizə bir maraqlı bir şey deyim. Tsiolkovski var, məşhur konstruktor. O hər zaman dərsə girəndə, orta institutda dərsində, sovet auditoriyasında pilləli auditoriyada beləcəsində, yəni belə altdan yuxarı qalxır beləcəsində. O müəllim içəri girəndə müəllim qapının ağzındadır və bu qapının ağzındadır. Çünki hər zaman danışırlar ki, o qədər çox kitablar oldu ki, onu ki, sokağa ağza bağlanmır da, ağzın iplə bağlı idi, Tsiolkovski. Və deyir, özündən qabaq 10 santisi belə çıxırmış beləcəsinə. Yəni 72-ci dədə gedir söhbətə. Bu matematikada da olmayan bir vaxtda gedir söhbətə, bu interaktivlik, kreativlik olmayan bir zamandan gedir söhbətə. Belə çıxırmış, tələbə fikirmiş ki, o ağzı başda xarab, səni beləcə oradan çıxartdı beləcəsinə. Birinci o maraq gəlir, başda xarab kimi orada. İkinci tələbə onu otur deyə düşündüyü zaman deyir, tap, sunkanı tutulur, sonra deyir, deyir, sunkayla atır ki, elə bir artı bəndiş eləmişdir. Biz gəldi, oturdu, tabaq, son tələ ortasına düşürdü, onun çantası. Və düşürdüm, camalarda ikinci bir sual meydana gəldi ki, hansı boşda xarab attım ona? Elə bu camalar bu sual ilə arkasına fikirləşəm, amma dedi, özü deyir, ninza kimi deyir, orada öyrənlərdə zəni ruh bilir, qaça gəlmiş, belə tutulardır. Düz, altı, ortasına belə düşdü beləcəsinə, bir sual. Bu niyə stolun üstünə düşdü? Hərəm tələbə şoktan aynıdır. Hərəm tələbə iki dənə şoktan aynıdır. Birinci o başda xarab dedi ki, bu kimi elədi. İkinci dedi ki, bu hansı səhvəyidir ki, bu son xarabdır. Üçüncü də mən bu sovet müəllim, öyle ciddi. Ola Mirza baba deyib ki, mən çıxıb böyük kasıda oxuyana mənə dedi ki, kişisən, mənə düzdür belə, əli belə, bu rolin davanı beləsini oxu. Deyim ki, mən belə oxumaq istəmirəm. Kəpələyə mən necə? Deyir, mən kəpələyə niyə beləsini oxuya bilərim deyir kəpələyə. Görürsünüz, gəlin, sualın, xülasa xahiş edin. Yəni, sualı ona gətirirəm ki, baxın, bu maraqdır, elə mi? Və bütün altı ilə ələ almış və bütün altı hələ bir şey dediyi, axırı dedi ki, bana şu, ona da düşündü ki, bu bunu cəzb elədi. Bugünkü dərsimiz ümidinə cazibə qaldı. Bu bunun bir uğur hekayəsi, hər dərsin uğurun belə bir motivasiyası var idi. Dərsə girməmişim, amma tələbədə maraq yaradırdı müxtəlif formalarda. Və nəticə itibarilə tələbə dərsi axırı diqqətlə qulaq alsın, müəllimənə maraqlı olurmuş onun üçün. İndi bax, sizin də belə bir uğur hekayəsiniz olmalıdır. Siz fikirləşməlisiniz ki, elə bir uğur hekayəsi yazın ki, misal tut, Rəşid mənim inansın. Desin ki, ya bu, həqiqətən maraqlı bir şeydir. Və uğur hekayəsini yazanda çox xahiş edirəm, yəni
Onu istedim ki, en yaxşı maraqlı o hekası olur ki, karşınızdaki o hekayı birinizi yazdığınızda özünüz inanırsınız. Böyük bir Karl Marx'ın bir sözü var, ermənilərlə bağlı deyir ki, bir ermənilər deyir, o qədər deyir, bir eramızın orta, ilkin orta əsrlərindən deyir, orada Böyük Qarabağ, Böyük Ermənistan deyir, dedilər ki, deyir. Axırda özlər özlərinə inandılar. Deyir, onlar da bugün deyir, bir nəfər ağırlardan deyir, çıxıb desək ki, Böyük Ermənistan olmuyor ki, hamısı deyir, öləcəklər. Çünki onlar o xəyalla yaşayırlar. O qədər fantasi rəqəmlərə danışırlar ki, axırda nəticə etibarilə Ermənilər ona inandılar. İndi yeni şeydir, sağ. Elə bir şey yazdım ki, qarşıdakı insan bir pesimist insan kimi, elə hələ öz sahəsində uyğun. Kimi də düşünür. Yəni, elə bir hissiz sabah kütlə qarşısında nəyəsə inandırmalısınız kütlərini. İnsanları yanında öz yaxatı aparasınız. Və siz o insanın özünü deməsiniz, insan tarafına gəlsin. Yəni, kim ola bilər ki, evdəki insanı arxasına aparmaq istəyir, elə işdəki insanlar işdə yüksəlmək istəyir ki, tutar ki, insan. Mən həkiməm, həkimlər arasında istəyirəm, yükləm olan baş həkim. Mənə o imkanı verir də, yəni o imkan mənə verir, bu imkan mənə verir ki, mən o səhərdə gəlim çatırım. İndi mən sabah insana qarşı fikirdə məktub edir ki, mən baş həkim olacaq, filan filan şeyin olacaq və hamı mənə səs verir ki, yox, biz bunu seçiliyoruz bizə rəhbər. Və yaxud da, misal üçün, bu xanım fikirləşir ki, da ki, mənim bir rəhbərəm var, həyatdan küskün bir insandır, onun üçün həyat maraqsızdır, depresiya düşüb, gedirəm onu depresiyadan çıxartmalı. Yəni, bir hər tərəfli olmalıdır, hər tərəfə hazır olmalıdır. Evdə də depresiyadan çıxartmalı hazır olmalıdır, sözdə də, işdə də, hər bir yerdə. İndi, bax, bu sizin bu hekayınızda, xaric olun, yuxarıdan adı suyarınızı yazın və sonra öz hekayınızı düşünün, öz onun hekayınızı. Taşınacağım.